Salam, hər vaxtınız xeyir. Bu videoda 5-ci sinif ingilis dili dərsi vəsaiti yeni nəşri əsasında. 1-ci bölmənin, atawa school bölməsinin B variantını işləyəcəm. Lucy is a student. She goes to school five times a week. She doesn't go to school on Saturday and Sunday. Lucy şagirddir. O məktəbə həftədə 5 dəfə gedir. Şənbə və bazar günləri məktəbə getmir. School begins at 8 o'clock in the morning. Məktəb səhər saat 8-də başlayır. Lucy usually has four lessons a day. Lucy-nin adətən gündə 4 dərsi olur. At school she has a lot of subjects: math, literature, English, art, science, history, information technologies, music and others. Məktəbdə o çoxlu dərs keçir. Riyaziyyat, ədəbiyyat, ingilis dili, rəsm, fizika, tarix, informatika. Mousiqi və digərləri. Her favorite subject is English. Onun sevimli fəni ingiliscidir. Lucy has English lessons 3 times a week and math lessons 4 times a week. Lucy-nin həftədə 3 dəfə ingilis dili, 4 dəfə riyaziyyat dərsi olur. After classes she plays with her friends in the park. Dərsdən sonra o, dostları ilə parkda oynayır. On Fridays Lucy helps her mother and does shopping. 5-ci gün, yəni hmm, Cümə günü Lucy anasına ə, kömək edir və bazarlə gedir. Gəl indi suallara baxaq. What's the passage mainly about? Mətn əsasən haqqındadır. Lucy's favorite subject. Lucy'nin sevimli fənnini. Söhbət ümumilikdə Lucy'nin sevimli fənnindən getmədi. Lucy's school day. Lucy'nin məktəb günü. Bəli. Söhbət Lucy'nin məktəb günündən getdi. Shopping on Friday. Cümə günü bazarlıq. Sadəcə adı keçdi. Sonuncu cümlədə deyir ki, Lucy anası ilə bazarlığa gedir. Math lessons riyaziyyat dərsləri. Bunu da sadəcə adını çəkdilər. Yəni ki, ümumilikdə söhbətimiz Lucy'nin məktəbindən, məktəb günündən getdi. 2-ci suallarımız cədvəl əsasındadır. Əslində burada ə, sualların çoxu bu cədvələ bağlıdır. Yəni ki, suallara düzgün cavab vermək üçün biz dönüb bu cədvələ baxmalıyıq. Ə, düzgün ə, cədvələ baxaraq biz ikinci sualda düzgün cümləni seçməliyik. Lucy has English on Tuesday. Lucy'nin Tuesday, yani çərşənbə axşamı. Çərşənbə axşamı ingilis dili dərsi olur. Baxırıq. Me studies Science Physical Education. Xeyr, yoxdur. B variantına baxırıq. Lucy has history three times a week. Lucy-nin həftədə 3 dəfə tarix dərsi olur. Baxaq. 1-ci gün tarix dərsi var. İşarələyək. 1. 2-ci gün yoxdur. 3-cü gün yoxdur. 4-cü gün var. 5-ci gündə yoxdur. Deməli, həftədə 2 dəfədir. Bu da doğru cavab deyil. Lucy has four lessons every day. Lucy-nin hər gün 4 dərsi olur. Təbii ki, bu doğrudur. Fikir verirsinizsə, 1, 2, 3, 4, 1, 2, 3, 4. Bütün günlər 4 dərsi var. Düzgün cavabımız C variantıdır. Digərinə baxaq. Lucy has literature once a week. Lucy-nin həftədə 1 dəfə ədəbiyyat dərsi olur. Baxaq, 2-ci gün var. Bir də 4-cü gün var, ədəbiyyat dərsi. Daha sonra varmı? Xeyr. Həftədə 2 dəfədir, amma bizim ə, variantlarımızın birində, yəni D variantında deyir ki, həftədə 1 dəfədir. Buna görə düzgün cavabımız C variantıdır. 3-cü sual. Complete the sentence. Lucy has physical education. Lucy-nin fiziki tərbiyə dərsləri olur on Monday, bazar ertəsi. Once a week, həftədə 1 dəfə. On Thursdays, 4-cü günlər, yəni cümə axşamları. Twice a week, həftədə 2 dəfə. İndi baxaq görək fiziki tərbiyə dərsləri hansı günlər olur. 1-ci gün yoxdur, 2-ci gün var. 3-cü gün yoxdur, 4-cü gün yoxdur və 5-ci gün var. Həftədə 2 dəfə var. qayda. On Monday bazar ertəsi. Demək, bu düzgün cavab deyil. Həftədə bir dəfə bu da deyil. Çünki 2 dəfədir. On Thursdays, dördüncü günlər, yəni cümə axşamları bu da deyil. Twice a week, həftədə 2 dəfə doğru cavabdır. What subject does Lucy have four times a week? Hansı fənnini Lucy həftədə 4 dəfə keçir? Gəlin baxaq görə həftənin 4 günü hansı fən var? Math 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 həftədə 4 dəfə riyaziyyat dərsi olur. Burada düzgün cavabımız riyaziyyat dərsi. Yəni C variantı. Ə, dəqiq on likes verin aç. Qız çox sevir. Mətnimizə qayıdıraq. Əgər yadınızda qalmayıbsa, qayıdıb mətnindən baxa bilərsiniz ki, görək qız nəyi çox sevirdi. Mənim yaddımda da ki, Lucy ingilis dili dərslərini çox sevirdi. İti səhifəyə keçdik. 6-cı sualımız. Lucy has music. Lucy-nin musiqi dərsi olur. On Monday, bazar ertəsi, once a week həftədə 1 dəfə, on Wednesday, çərşənbə, three times a week həftədə 3 dəfə. Gəlin cədvəlimizə qayıdıb baxaq. <coughs> on Monday. Eee, bazar ertəsi yoxdur. Demək, A variantı səhvdir. On Wednesday. Ə, bəli, baxın. Burda musiqi dərsi var. Başqa musiqi dərsi yoxdur. Demək, həftədə 1 dəfə olur. O da on Wednesday, yəni çərşənbə günləri. Burda biz düzgün cavabı seçirik. On Wednesday, bir də once a week. Bu isə three times a week. Həftədə 3 dəfə on Monday bunlar deyil. Dialoqumuzu tamamlayaq. Is Lucy a pupil? Lucy şagirddir. Bunun cavabı nə ola bilər? Ümumi sual cümləsi verirsə, onun cavabı yes ilə başlayacaq, yəni B variantı. How often does she have art? How often, yəni nə qədər ə, fasilələrlə tez-tezmi onun ingiliz, pardon, rəsm dərsi olur? Ə, how often deyirsə, biz buna once a week, twice a week, three times a week və sair bu tipli suallar ə, cavablar verə bilərik. Ə, what when does she have music? Onun musiqi dərsləri nə vaxt olur? On Wednesdays. Mətnimizdə də, ələ bundan qabaqçı tapşırıqda da biz bunu seçmişdik ki, 3-cü günlər onun musiqi dərsi olur. B, A, C. 8-ci tapşırıq, düzgün və səhv cümlələri ayırd etmək. Lucy goes to the park in the morning every day. Lucy hər gün parka gedir. Hər gün parka səhərlər gedir. Xatırlayırıqsa, o səhərlər dərsə gedirdi. Ona görə bu false, yəni yanlış fikirdir. The girl does shopping once a week. Gus hafta da 1 dəfə bazarlığ edir. Xatırlayırıqsa, on Fridays, yəni 5-ci günlər o anası ilə bazarlığa gedirdi. Bu doğru cümlədir. Lucy goes to school on Saturday and Sunday. Lucy məktəbə şənbə və bazar günləri gedir, yazıb. Xeyr, şənbə bazar günləri getmir. Leo has information technologies twice a week. Qızın həftədə 2 dəfə informatika dərsi olur. Bunun üçün yenə də biz qaydırırıq cədvəlimizə. Cədvəlimizdə on Wednesday and on Friday Information Technologies. Deməli, həftədə 2 dəfə doğrudur. Doğru olanlarımız 2 və 4, səhv olanlarımız isə 1 və 3. Match the sentences <coughs> to the pictures cümlələri şəkillərə uyğunlaşdırın. Lucy is at the shop. Lucy marketdədir. Baxın, Lucy burada, bax bu şəkildə marketdədir. Ona görə biz bura B variantını yazırıq. Lucy and her classmates are at school. Burada sinif otağıdır. Lucy and her friends are in the park. Lucy və onun dostları parkdadır. Bu isə C variantına uyğun gəlir. 10-cu tapşırığımız write about your favorite subject. Ən sevimli fənnin haqqında yaz. Siz hansı fənləri sevirsiniz? İngilis dili, riyaziyyat, ədəbiyyat, Azərbaycan dili, fizika və s. və ilə hər. Düzdür, 5-ci sinifdə siz fizika keçmirsiz, tarix, və s. Hansı fənləri daha çox sevirsiniz? Həmin fənlər haqqında, fənn haqqında qısaca 1-2 cümlə yaza bilərsiniz. I love history, I love English, I love Russian. I love e, mathematics and etc. Qısaça bir cümlə, yəni ki, hansını sevirsinizsə, onu yaza bilərsiniz. Və onu niyə sevirsiniz? Onu da qeyd edə bilərsiniz. E, şərhlərdə 10-cu tapşırığı qeyd edin. Mən onların səfliyinə düzlüyünü yoxlayacam. Növbəti dərsdə görüşənədək. Hələlik.